Oktyabrın 14-də Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin, Elm və Təhsil Nazirliyinin və Təhsilin İnkişafı Fondunun əməkdaşlığı ilə Gənc Qızların Təhsilinə Dəstək layihəsi çərçivəsində növbəti tədbir keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Tədbiri giriş sözü ilə açan Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova bildirib ki, böyük xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin təşəbbüsü ilə Bakıda fəaliyyətə başlayan Qızlar Məktəbinin yaranmasının 100 illiyi ərəfəsindən başlayan və 4 ildir ki, həyata keçirilən Gənc Qızların Təhsilinə Dəstək layihəsi uğurla davam edir. Hər bir xalqın inkişafı üçün onun qurduğu dövlətin və çatmaq istədiyi ən ali hədəfləri üçün ən möhkəm bünövrənin təhsil olduğunu diqqətə çatdıran komitə sədri, təhsilin cəmiyyətin və dövlətin inkişafındakı rolunun heç nə ilə müqayisə olunmayacağını qeyd edib. Biz bugün ümumili liderin ideyalarının və müəyyənləşdirdiyi yolun nəticəsi olaraq həm regionda, həm də dünyada zəfərin uğur formulunu tapmış bir ölkəyə, müstəqil Azərbaycan dövlətinə malikik deyən Bahar Muradova əlavə edib ki, ölkə prezidentinin rəhbərliyi ilə həmçinin birinci vitse prezident Mehriban xanım Əliyevanın təşəbbüsü ilə elmə, təhsilə, qızların inkişafına, qadınların bərabər hüquqlarının təmin olunmasına xüsusi diqqət göstərilir. O, qarşıya qoyulan ən mühüm vəzifələrin davamı olaraq bugün bu layihənin uğurla icra edildiyini qeyd edib. Gənc qızların təhsilinə dəstək layihəsinin Hənifə Məlikova Zərdabı adına təqaüd proqramının daşıyıcısı olan qızların sayının ilbəil daha da artdığını vurgulayan Bahar Muradova, 144 nəfəri komitənin benefisiyarı olmaqla ümumilikdə 265 gənc qızın proqramından yararlandığını bildirib. Qeyd edib ki, artıq bu layihə 58 rayonu əhatə edir. Qürur verici haldır ki, bu il proqramın iştirakçılarından biri ən yüksək 700 bal toplayaraq ADU Universitetinə daxil olub. Getdikcə bu layihəyə dəstək vermək istəyənlərin sayı artır. 2 il öncə Dövlət Komitəsi ilə Elm və Təhsil Nazirliyi arasında niyyət protokolunun imzalandığını xatırladan Bahar Muradova, Təhsilin İnkişaf Fondunun da tərəfdaşlığı ilə layihənin çərçivəsinin daha da genişləndiyini diqqətə çatdırıb. Sonda o təhsil həyatının mühüm addımı kimi ölkəmizin öndə gedən ali məktəblərinə daxil olan gənc qızları təqaüd qazanmaları münasibətilə təbrik edib, layihəyə dəstək göstərən hər kəsə təşəkkürünü bildirib. Elm və Təhsil Naziri Emin Əmrullayev layihə təşəbbüskarı olaraq Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə, eləcə də təqaüd proqramının dəstəkçilərinə təşəkkürünü bildirib. Bu layihənin böyük geri dönüşü olan investisiya rolunu oynayacağını bildirən nazir, layihə çərçivəsində təhsilinə dəstək göstərilən qızların gələcəkdə öz sahələrində seçilən mütəxəssislərə çevriləcəklərinə inamını ifadə edib. Çıxışının davamında Emin Əmrullayev təhsilə əlçatanlığın təmin olunması istiqamətində bir sıra müsbət rəqəmləri diqqətə çatdırıb. 15 il bundan əvvəlki dövrlə müqayisədə təhsil alanlarının sayının 2 qat artdığını qeyd edib. Ali məktəblərdə tələbələrin yarısından çoxu dövlət sifarişi əsaslarla təhsil alır. Həmçinin, sosial baxımdan həssas qrupdan olan tələbələrin təhsil haqqı dövlət tərəfindən qarşılanır deyə o əlavə edib. Daha sonra gənc qızların təhsilinə dəstək layihəsinə həsr olunmuş videoçaq nümayiş etdirilib. Təhsilin İnkişaf Fondunun İdarə Heyətinin sədri Elnur Nəsibov bildirib ki, ölkəmizdə aparılan təhsil, iqtisadiyyat, sənaye və digər sahələrdə islahatlar təhsil vasitəsilə əmək bazarında öz layiqli yerini tutmağın mümkünlüyünü göstərir. Adı çəkilən layihənin uzun və uğurlu yol keçdiyini vurgulayan Elnur Nəsibov. Sibov əlavə edib ki, əsas məsələ bu layihələrin digər təşəbbüslərə də yol açması və dəstəkləməsidir. O layihə çərçivəsində qızların təqaüd əldə etmələri ilə yanaşı həm də mentorluq, təcrübə və müxtəlif işlərlə təmin olunduqlarını da qeyd edərək, şəhid və qazi övladları və xanımlarının təhsilinin xüsusilə önəmli olduğunu və bununla bağlı gələcəkdə dövlət və özəl sektorun tərəfdaşlığı sayəsində yeni bir layihənin başladılmasının nəzərdə tutulduğunu da diqqətə çatdırıb. Davamında ali təhsil müəssisələrinin rektorlarının və digər məsul şəxslərin iştirakı ilə 50 qıza sertifikat və gül dəstələri təqdim edilib. Tədbir bədii hissə ilə yekunlaşıb. İlk məzunlarımızla görüşəcəyik və onları həyata uğurlar arzulayacağıq. Amma proses də davam edir. Qısa bir müddətdə 14 nəfərlə başlayan bir layihə artıq 265 nəfərə çatmışdır. Və qarşıda hələ bir neçə 50-dən artıq qızın da bu prosesə qoşulacağı gözlənilir. Ümumilikdə bunun dəfələrlə artacağı ehtimalı indi artıq güclənib. Çünki görürsünüz ki,
daha geniş salonlarda biz bu tədbirləri keçiririk. Daha çox insanlar qatılır və daha çox qızlar bu layihədən yararlanır. Eyni zamanda iş adamları, imkanlı şəxslər və xüsusi fondlar bu prosesə həvəslə qoşulurlar. Bugün Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Elm və Təhsil Nazirliyi və Təhsil İnkişaf Fondunun birgə həyata keçirdiyi gənc qızların təhsilinə dəstək layihəsi çərçivəsində növbəti 50 qızımızın deməli bu dəstəyin verilməsi tədbirinə qoşulmuşuq. Bu təşəbbüs hörmətli çıxışçıların dediyi kimi 2021-ci ildə Bahar xanım tərəfindən irəli sürülmüşdür və Elm və Təhsil Nazirliyi tərəfindən dəstəklənmişdir. 2022-ci ildən etibarən Təhsil İnkişafı Fondu bu proqrama dəstək verir. O zaman 25 nəfər qızla başlayan proqramın artıq 265 iştirakçısı var. 2024-cü ilə keçirilmiş Ali Təhsil Müəssisələrinə qəbul imtihanlarından 700 bal toplayaraq Respublika birincisi olmuşam və Adı Universitetinin Riyaziyyat Fakültəsinə qəbul almışam. Bu il gənc qızların təhsilinə dəstək layihəsi həyata keçirildi və artıq 4-cü ildir ki, bu layihə həyata keçirilir. Çox xoşbəxtəm ki, bu il mən də bu layihəyə qoşulmuşam və buradan alacağım təqaüdə gələcəkdə və indi də öz təhsilimi xərcləməyi düşünürəm. Mən layihə ilə bağlı çox yaxşı fikirlərim var. Mən bu layihəni bizə layiq görən bütün hər kəsə təşəkkür bildirmək istəyirəm ilk əvvəl. Onlar bu layihəni bizə layiq gördükləri üçün çox sevinç hissi keçirirəm.